maraqlı mövzularla tamaşaçıların diqqətini cəlb etməyi bacaran Kanal 13 bugün yenə maraqlı bir sualla paytaxt sakinlərinə müraciət edir. Sualımız isə belədir, bazlıq deyəndə ilk olaraq ağlınıza nə gəlir? Valla bizim ölkədə baz sözü biraz başqa mənalarda yozurlar. Amma keçmişdən bildiyimiz baz yiyib içən biri olanda, yəni baz biri olan, yəni yiyib içən biri, əylənən biri olub. Yəni quşbaz var o başqadır, nağılbaz var o başqadır, amma baz bildiyim qədər yəni ki... Bəs siz nəyin baz? Mən valla... Mən bu ölkədə heç nəyin bazı deyiləm artıq. Bazlıq xaricdə eləyirsiniz, də beləsiniz? Yəni baz olanda orada bazlıq eləyirəm. Ən çıxarda eləyirsiniz? Yəni bu ölkədə herhalda olmaz. İmkan vermirlər, yoxsa... Yox, bu mənalığı yoxdur bu ölkədə. Nə bilim, valla elə baz deyəndə pis şeylər gəlirdi adamın. Məsələn? Məsələn, nə bilim, baz deyəndə elə ən birincisi bazlıq gəlir adamın fikrinə. Yəni eləyirsən bazlıq. Yox? Eləyirəm, eləyirəm, niyə eləyirəm? Onda sən baz saymaq olardın. Saymaq olar, problem yoxdur. Yox, o kişilərə aiddir, mənə elə gəlir. Onda belə fikirləşirsiniz ki, bazlıq ancaq kişilər eləyir. Hə. Kimlərdən eləyir, nə ilə eləyir? Qadınlarla. Onda qadın da eləyir, də belə çıxır. Düzdür? Bəs siz necə? Yox, mən eləmirəm. Baz deyəndə? Konkret cavab verməliyəm. Fikirlərinizi deyə bilərsiniz. Anar nağılbaz. Başqa baz tanımlısı ölkə? Yox. Ümumiyyətlə, hər insan bir şeyin bazı olur da. Bəli, həvəskar olur. Bəs siz nəyin bazısınız? Mən nəyin bazıyam? Memarlığım. Ağlıma bu gəlir ki, o sözü baxır kim necə qəbul eləyir. Baxır kim necə qəbul eləyir. Başa düşürsünüz, hansısa bir peşəyə həvəskarlıq, meyil, belə də qəbul eləmək olar. Onu baxır, kim necə qəbul edir? Hər öz düşüncəsinə görə. Hər hənin öz düşüncəsi var, bəli. Hər cür. Siz necə fikirləşsiniz? Mən deməzdim ki, elə. Mən yaxşılığa doğru deyərdim. Yaxşılığa doğru. Çünki bizim cəmiyyətimiz gözəl cəmiyyətdir. İnsanlarımız gözəldir. Cavanlarımız gözəldir. Daha da yaxşı yönə gözsə, daha da yaxşı olar.